Allahümme salli ala Muhammedin ve âli Muhammed ve accil ferecehum ve ferecen âbihim. Euzubillahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Vel âgıbetu lil muttaqin. ثم الصلاة والسلام على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد وعلى آله الطيبين الطاهرين المعصومين المنتجبين لعن الله على أعدائهم من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي صدق الله العلي العظيم شام غريبان جسد ان شاء الله تبارك تعالى و عاشورا günü artık kurtarır ve biz Şam-ı Gariban mərasimdəyik. Aşuranın Şam-ı Garibanı deyik. Ve istəyirdim bu yaxşı bizim söhbətlərimizin bəzi nöqtələri var. Ora biraz açıqlama verək ve diqqət eləyək. Böyük şəxsiyyətlərdən biri belə bir söz buyurur ki, yəni biz insanların öhdəsində bir sual hasil olur ki, təkcə gərək biz fikirləşək ki, əlli il peyğəmbərin dünyadan köçməsindən sonra, yəni peyğəmbərin vəfatından sonra 50 il keçdi və Kərbəlada Aşura günü böyük bir faciə baş verdi. Və dedik ki, və yenə də indi bir nöqtələrə işarə olunacaq maraqlı bir nöqtələrdir ki, bu İslam dini nə günə düşmüşdür, nə hala düşmüşdür ki, Allahın yer üzündə olan hüccəti ancaq bu işin xilas olmasını dinin xalis halına qaytarılıb saxlanılması üçün kamil insan kimi yaq dediyiniz kimi məsum Həzrət Hüseyin Aleyhisselam çıxış yolunu yalnız bunda gördü ki, gərək özü də fəda ola Allahın dininə və ətrafında olanlar da. Yəni, fikirləşmək lazımdır bu barədə bir balaca. Diqqət tələb edir ki, bu Allahın dini nə hala düşmüşdür? Maraqlıdır da. İmam deyəndə, yəni Allahın təyin elədiyi insanlara, yer aləminə hüccət, ilahi rəhbər. Yəni, bu ilahi rəhbər çıxış yolunu yalnız ancaq bu canını fəda eləməkdə görür də. Gör, İslam nə günə düşürmüş. Gör, İmam Hüseyin Aleyhisselam nə görürmüş. Biz bu nöqtədə gərək çox fikirləşirmiş. Və insaflı insanlar əgərləri bu barədə fikirləşsələr, suallarına cavab taparlar ki, bəli, doğrudan da İmam Hüseyin Aleyhisselamın özünə təyin etdiyi hədəf çox müqəddəs imiş. Nə idi bu hədəfin adı? Allah dininin xilas olması. Yəni, diqqət edin, ha? Amma müsəlmanlar 1400 ildə, yəni 1377-ci ildə 77 ildə
Hazret Hüseyin Aleyhisselamın lazımınca ki öz canını feda elədi ve Allah'ın dinini xilas elədi, olduğu halette saxlasın, Müslümanlar İmam Hüseyin Aleyhisselama lazımı dəyəri vermirlər. Çünkü yadımızda bir şey saxlayaq. İmam Hüseyin Aleyhisselamın müsibəti, matəmi ağır olmaqla, acılı, dərli olmaqla bu buna dəlalət edir ki, Həzrətin hər bir müsəlmanın boynunda haqqı var. Hər bir müsəlmanın boynunda İmam Hüseyin Aleyhisselamın haqqı var. Heç bir insaflı kəs, heç bir müsəlman ixtiyarı yoxdur ki, bunu dana. Bir dənə məhsul bir Məsihi keşişlərindən Antonio Baranı eşitmişsiniz də, Antonio Bara, fikir edirəm, İspaniyalıdır. Deyir ki, deyir, əgər #7707 kimin maşını, Mercedes'dir, orada stayankada saxlayıb, yerin yersi gəlib orada. Eğer varsa imkan, xaric olunur, yeri değişir. 08. Salavat hediye edin. Antonio Bara deyir ki, Eğer Hüseyin Aleyhisselam bize ait olsaydı, biz her yerde onun adına bir bayrak uzaldardık. Ve öz dinimizin sahiplerini, öz gövümüzü, havlarımızı Hristiyanlığa, Mesihiyete, İmam Hüseyin'in adıyla davet ediyorduk. Görgünün. Bir dana Məsihi keşişin İmam Hüseyin hakkında tərzi təfəkkürünə diqqət edin. Yəni İmam Hüseyin əllərində olmayan qövmlər arzu və xəyala dalıblar ki, ey kaş bizim də belə bir adamımız olaydı ki, belə bir iş görəydi ki, onun vasitəsilə İnsanları dinimizə, əqidəmizə tərəf dəvət edərdik və kütləvi şəkildə insanlar belə bir şəxsiyyətimiz olsaydı, şəxsiyyətimiz insanlar bu dini qəbul edərdilər. İmam Hüseynin həsrətin çəkildilər. Bəşər budur da, nə qədər ki neymət əlindədir, qədirlə bilir. Amma neymət əlində olmayanlar həsrət çəkildilər. Və bir ingilis, dahi böyük ingilis yazılarından da Charles Dickens deyir ki, əgər Hüseyin Aleyhisselamın apardığı mübarizə, müharibədən məqsədi öz dünyavi istəklərinə yetişmək idisə, görün bir dənə qeyri-müsəlman nəyi təfəkkür edir, nəyin haqqında fikirləşir. Deyir, axı, bəzi müsəlmanlar var ki, deyirlər ki, İmam Hüseyin Aleyhisselam ərəb idi və ərəblə ərəbin arasında olan bir müharibədir, taxt-taxt söhbətidir, yəni dünya söhbətidir. Ondan biz Azərbaycanlılara nə var, biz farslara nə var, bu həqiqətdə bu günləri də var. Onlar ərəbdirlər, öz aralarında məsələlərini həll eləsinlər də. Bu, punk turkizmin ya bu millətçilik əqidəsində olan xam xəyaldır ki, İmam Hüseyindən gəlirlər müqayisə edirlər bu məsələni. Görün, Charles Dickens deyir ki, əgər İmam Hüseyin Aleyhisselamın məqsədi bu müharibədən, mübarizədən dünya ələ gətirmək idisə, dünya istəklərinə çatmaq idisə, onda mən bunu başa düşə bilmirəm. Nə üçün Həzrət Hüseynin yanında onun həyat yoldaşları var idi, bacıları var idi, körpə uşaqları var idi, həm qız, həm oğlan uşaqları. Belə olan halda, əgər onun yalnız İslam üçün fədakarlıq etdiyini hökm verir.
Yani İmam Hüseyin Aleyhisselam'ı bazıları ki istiyorlar, ittiham ediyorlar. Eşi sen bilirsen gedirdin Kerbela'da şehit olacaksan, sen hayır ola bu etrafında bu ehli ayalı ailene aparırsan. Nöksan getirirler de İmam Hüseyin'de istiyorlar eğip tutarlar. Kamil insanda, yarımsız insan istiyor eğip tutar. Görürsen Allah istesen her kimin diliyle hakkı beyan ediyor. Yani bu günleri gayri bir Müslüman ama tefekkür sahibidir, düşünce sahibidir, tahlil edir, görür ki bu hep tür düz gelmiyor ki İmam Hüseyin Aleyhisselam için değilsin ki İmam Hüseyin Aleyhisselam dünyaya çatmaktan ötürü kıyam eledi, mübariz apardı. Kim dünyanı kazanmak için ailesini özüyle aparır? Hiç kim. Bütün padişahlar, bütün imperatorlar, bütün prezidentler hele hoş firavan hayatlarında ailelerinin tehlikesizliğini temin etmekten ötürü onların kaygısına kalır. Başka harici yerlerde onların villalarını alır, evlerini alır ki amandı sabahları ben oturduğum yerde bir tahtın yerinden terpene benim babalarımın kaçıp oturmağı yeri olsun haricilerin. Bu ömrü boyu olup belə de olacak. Nasreddin Şah'ın zamanında da. Nasreddin Şah'ın yani Qacarlı'nın suqutu ve buna bak bu hala uğradı. Ahir ki Ahmet Şah idi. Ahmet Şah bu şekilde yavaş yavaş yıldı. Fransa'da olan mülküne İran'ı terk edilmesini getirdi. Diğer prezidentler, diğer muasir şahlar Saddam'dı, Gaddafi'di, obursu'di. Muhammed Rıza Şah'ın özü deyil. Hamısı özlerinin hayatını, tehlikesizliği haricinde koruyun. Ama İmam Hüseyin Aleyhisselam deyilmiyor. Bunlar etrafında var, yanıca var. Bunlar İmam Hüseyin'in kenarındadırlar. İmam Hüseyin Aleyhisselam o gördüğü qeyb-i elmiyle, imamlık elmiyle gördüğü sahneli bu güne ve bundan sonra 1400 yıla da cevap verir. Hazret cevap verir. Odur ki, İmam Hüseyin Aleyhisselam'ın kıyamının apardığı mübarizənin kıymeti yoxdur. Bunu heç neyle kıymetlendirmek olmaz. Onu yalnız Allah kıymetlendirir. Necə? Kur'an'da bir ayet var. Allah tebarek teala buyuruyor ki اِنَّ اللّٰهَ اشْتَرَى مِنَ الْمُؤْمِن۪ينَ اَنْفُسَهُمْ وَاَنْوَالَهُمْ بِاَنَّ لَهُمُ الْجَنَّةَ يُقَاتِلُونَ ف۪ي سَب۪يلِ اللّٰهِ فَيَقْتُلُونَ وَيُقْتَلُونَ Kur'an buyuruyor Tövbe suresinde hakikaten Allah müminlerden alır bir şey ki müşteridir. İştera yeşteri əcəlləri bunu satan və satdı, satın alana deyərlər müştəri. Deyərdə mənim malımın müştərisi var. Allah da həqiqətən özü deyir ki, mən müştəriyəm, yəni alıcıyam, kimə? Möminlərdən nəyi? Onların özlərini, yəni canlarını alıram. Allah alır. Allah müştəridir. Möminlərin canlarına və mallarına və əvəzində nə verir? Bir ənnə ləhmul cənnə bunun da əvəzində əbədi saadətdə cənnət. O cənnət nədir? O ki, biz bilə bilmərik nədir? Qur'an müqayisəsi ilə, Qur'anın vəsbi ilə, Qur'anın açıqlaması ilə elə bir yerdir ki, dünyada misli yoxdur. Və dünya həyatına da bənzəmir. Nə yeməkləri, nə içməkləri, tamam yaşayış tərzi ki Allah əbədiyyətlə söz verir, bənzəmir. Həm əzabı, həm saadəti. Həm cənnəti, həm cəhənnəmi. Dünyaya bənzəmir, dünyanın müqayisə olunmaz. Bəli, Allah bizim dilimizdə bəzi kəlmələri Quranda deyir ki, bizim bir anlayışımızda olan bəzi sözlər, məsələn, narın adını gətirir, bananın adını gətirir.
Məsələn, belə-belə meyvələrin, üzümün adını gətirir Quranda, Quran. Bunların adını gətirməkdə bu bizim təsəvvürümüzdə ki, yəni Allah bilir ki, bizim hansı məzə və təmdən, daddan, ləzzətdən xoşumuz gəlir. Allah bu meyvələri, neyini, tufah da var deyəsən, səhv edəmirəmsə. Filasətül kəlam, yəni bunları Allah vəsb edir də, bənzədir, bizə çatdırır, amma sözün əsli mənasında dünya meyvələri, dünya təami, dünya ləzzətləri, cənnəti ləzzətləri ilə fərqlidir. Əvvəla orada tam mənəvi hallar. İnsan bu dünyada mənəvi hala düşməsə, bilməz ki, cənnətdə nə var. Çünki biz vəhabi deyilik, o vəhabilərin deyil ki, hər nə oldu, hələ bir dənə adam başı kəsməklə, tez bir dənə bonus qalsızırlar, illə bu sənə cənnətin putyovkon viza gedirilə. Yox, belə deyil. Əgər belə olsaydı, cənnətin onda qiyməti ucuzlardı. Cənnəti bəhaya verirlər, bəhaniyə yox. Bəhaya verirlər, bahalı, çox bacadır. Namzı nəyə fikir? Bahalı, bahalıdır deyil. Quranda Allah deyir ki, və onları ki, Allah olar üçün onun müqabilində o bəzi möminlərin canını alır, müştəridir canına, mallarını qəbul edir. Bəzi vaxtı, məsəl üçün, bizim aramızda görürsən, ürfidə, cəmaatda, deyir, gör nə qədər varı var, dövləti var, nə din üçün bir iş görür, nə filan iş üçün. Falan, dinin sahibi Allahdır. Allah icazə vermir ki, bu din üçün pul xərcləsin. Bundan nə istəyirsiniz? Bunun pulu din üçün deyil, qardaş. Bunun pulu başqa-başqa işlər üçündür. Dindən başqa hər şey üçündür. Və Allah təbarək dağılır ki, hansı şəraitdə bu möminlər ki, Allahın yolunda döyüşürlər və həm Allah yolunda kafiri öldürür və öldürülürlər. Yəni, İmam Hüseyn əleyhissalam ki, biz deyirik ki, Aşura günü döyüşə getdi, İmam Hüseyn əleyhissalam özü də öldürdü, Əli Əkbəri də öldürdü, Qasim də öldürdü, kimi öldürdü? Allahın düşmənini. Allahın düşmənini. Hamısı hər döyüş meydanına gedən bir şəhid şücaət göstərib döyüş meydanında. Belə deyil ki, gedirlər, əllərin salırlar, diyarlar düşmənin müqabilində. Hə, vur o topuzu mənim başıma, vur o qılıncı mənim boynuma. Xeyr, döyüş olur. Quran deyir ki, yuqatiluna, zəng edirlər, döyüşürlər və döyüşdə biri ölə, biri öldürər. Müvəhhid insanlar üçün neymətin vücudunu Allah üçün, Allahın razılığı üçün xərc eləmək, Allah üçün vermək səadətdir, xoşbəxtlikdir. Müvəhhid insan kimə deyirlər? Tohid əhli. Yəni, Allahın gözəl bəndəsi. Yəni, müvəhhid insan, Həzrət Əli Aleyhisselamın məhşur adlarından biri budur ki, Mövləl müvəhhidin. Yəni, tək Allahlıların ağası. Diqqət edin. Tək Allahlıların ağası, Həzrət Əli Aleyhisselamın adlarından, yəni şöhrətlərindən biridir. Müvəhhid insanlar, yəni tohid əhli olan insanlar, aləmin Allahdan olub və aləmin Allah üçün yaşamağına, yaşayıb və yaşatmasında olan insanlar, müvəhhid, tohid əhli, yəni tam möminlər öz əlində olan mövcud nemətlərini Allah üçün heç bir əsirgəmədən hazırdırlar ki, sərf edirlər, xərcləyərlər, Allaha verərlər. Zəhmət olmasa gəlin, biraz qabağa cəmaat gəldiyicə, biraz o tərəfdən gəlin, gəlin qardaşlar, zəhmət olmasa gəlin. Gəlin qardaşlar, gəlin bu qardaşlar, gəlin. Və insanın, yəni mömin insanın, tohid əhlinin, həmişə fəda olmaqda ki, hazırdılar bunlar, bu hazırlıq
nişanədir insanların Allaha sırf məhəbbətlərinə ki, həmişə hazırdır Allah üçün. Canı ilə, malı ilə. Və Allah da dediyimiz kimi belə bir insanlara nədir? Müştəridir. Diqqət edin, hər insan ki, adı müvəhhiddir, mömündür, belə bir insanlar dinə dəyər verirlər. Dinə dəyər verirlər necə? Birinci növbədə dinin izzətini və əzəmətini qoruyurlar. Birinci növbədə dinin izzət və əzəmətini. Ta bir həddə qədər ki, dinin qalması üçün, dinin olduğu şəkildə qalması üçün, davamlı olması üçün ən əziz insanlar və pak insanlar hətta Allahın hüccətləri və peyğəmbərlər bu yolda fəda olurlar. Niyə? Deyərlər dedik ki, hədəf müqəddəsdir. Bunlar dinin ətrafında olan sərhədi qorumaqdan ötürüdür. İmam Hüseyn əleyhissalam da bu özünü qurban eləməklə və ətrafında olan öz əzizlərini dinə qurban eləməklə qəflətdə olanları oyatdı. Görün, Ərbəyin ziyarətində ki, ziyarətnamədə Allah məni razı niyaz edirsən, deyirsən ki, وَبَدَلə مُحَجَتَ ف۪يكَ لِيَسْبَنْغِذَ اِبَادِكَ مِنَ الْجَهَالَةِ وَحَيْلَةِ الْدَلَالَةِ Deyirsən, ey Allah, sənin üçün ki, sənə görə öz qanını fəda eləyən o Hüseyin, bu əməli ilə sənin bəndələrini cəhalətdən neynədi? Oyaqdı. Yəni, cəhalətdən oyanmaq üçün İmam Hüseyin əleyhissalam qiyam elədi. Və zəlalətdə, zəlalətin heyrətində qalanları özünə qeytərmək üçün, onları huşə gətirmək üçün İmam Hüseyin əleyhissalam qiyamı elədi. Baxın, bunun Kərbəla səhnəsində, Aşura günündə bariz nümunəsinə. Niyə Həzrəti Zeynəb sallallahu əleyhaya deyirlər ki, Zeynəb sallallahu əleyha Kərbəlanın şərikəsidir, qəhrəmanıdır. Niyə? Bax, bu sözə görə kifayət edir ki, imam şəhid oldu. İmamın başı bədənindən ayırdılar. Xanım Zeynəb sallallahu ahurzar ilə fəqan edir ilə nalə çəkə-çəkə gəldi, yandı İmam Hüseyin əleyhissalamın bədəninin baş tərəfi üstündə, çünki başı ayırmışdılar bədəndən, tərdi tullamışdılar qumların üstünə. Həzrəti Zeynəb sallallahu əleyhə bu halətə baxdı, nə dedi? Dedi ki, Allahumma təqabbəl minnə hazəl qurban, ey mənim Allahım, bu qurbanı bizdən qəbul edəkilər. Görgüdən, baxmayaraq halına. O da ya, Həzrəti Zeynəbin o canında olan tohid var idi ya, tohid. Allahı tanımaq, Allahın eşqi, dini qeyrəti ki var idi. O qeyrət qoymadı xanım Zeynəb bu müsibətin qabağında, düşmənin qarşısında sına. Belə bir bənzətmə var, təşbih. Deyirlər ki, Həzrəti Zeynəb o qədər müqavimət göstərdi, səbr elədi ki, səbr axırda dilə gəldi, dedi, mən Zeynəbdən xəcalət çəkdim. Görgünən Həzrəti Zeynəb s.ə.v. nələrə səbr edir. Və nəyə görə? Və ləhul həmd ibtəlana bi musaribi cəlilihi və zulmə fil islami. Həmd olsun Allaha ki, Allah bizi böyük müsibətlə bizi imtihan elədi. Böyük müsibəti göndərməklə bizi imtihan elədi ki, biz o imtihanla dinin ortasında yarılmış o boşluq ki var, artı boşluq var idi.
o boşluğu biz doldurmaq üçün. Necə ki İmam Hüseyn əleyhissalam və onun itrəti bu yolda öldülər, şəhid oldular, onun ailəsi əsir düşdü və müqəddəs başı nizələr üstündən şəhər və şəhər buna görə gəzdi ki, belə bir şəhidin misli yoxdur. Ki, və hadihi rəziyyətilləti la mitləhə rəziyyət. Belə bir əzadır, belə bir müsibətdir, belə bir matəmdir ki, bunun bu mislində heç nə yoxdur, bunun bənzəri oxşarı yoxdur. Xanım Zeynəbin bu dili ilədir. Odur ki, biz əvvəl baxaq görək bu qurbana. İslamın qurbanıdır və İmam Hüseyn əleyhissalam düzdür. İmam Hüseyn əleyhissalam böyük qurbandır, əzəmətli qurbandır, kiçik əzəmətdir. Cəlil qurbandır, bəli. Nəyə görə? Hər bir böyük qurbanın böyük də məqamı var. İmam Hüseyn əleyhissalamın özünü qurban etməsi, özünü fəda etməsi onun özünün öyüklüyü ilə bərabər böyük bir varlığı üçün qurbanlığın nişanəsidir. Bələşdiriz? Yəni, böyük olan Allah üçün böyük qurban verildi. Yəni, Allah da bunu qəbul edirdi. Allah qəbul eləməsəydi, Həzrəti Zeynəb sələmin aleyhə bu duanı eləməzdi. Və bu fədakarlıq ki, İmam Hüseyn məktəbində var, gərək bütün millətlərdə, azadlıq sevər millətlərdə bu fədakarlıq inkişaf eləməyə başlaya ki, millətlər azadlığın dadını bilsinlər ki, əsl azadlıq nə deməkdir? Ya Allah, ya Allah. Bəni Üməyyə dəstgahının, Bəni Üməyyə səltənətinin sütunlarını titrədib, suquta uğradan məhz bu qurbanın böyüklüyü oldu. Qurbanın əzəməti oldu, qurbanlıq çox böyük qurbanlıqdır. Elə bir qurbanlıqdır ki, bəşəriyyət tarixində bunun misli, bənzəri yoxdur. Həzrəti İmam-ı Sadiq əleyhissalam buyurur ki, Allah hər kəsin xeyrini istəsə, İmam Hüseyn Cəddim Hüseynin məhəbbətini və onun ziyarətinin məhəbbətini onun qəlbinə salar. Əvvəl olar Hüseyn aşiqi, sonra başlayar məşuqunun, ağasının ziyarətin həsrətini çəkmək. Bizə deyirlər ki, siz niyə bu qədər əza saxlayırsınız? Nə üçün bu qədər əzanı davam edirsiniz? Bizim böyük qurbanlığımız var. Bu qurbana görə biz əzanı saxlayırıq. Biz ağlamaqla, əza saxlamaqla öz ehtiyaclarımızı ödəmək istəyirik. Öz ehtiyaclarımızı. Və bütün imamlar öz şiələrinə mehribandılar, ürəkləri yanır. Bir günləri İmam Səccad əleyhissalam görür ki, bir dənə sərxoş yıxılır. Yəni, bir nəfər içi sərxoş olub yıxılır. Sirkat dolu bir xəndəyin içindədir. Həzrət gəlir, onu qalxızır, qoyur çiğninə. İmama bax. Bir sərxoş ki, sirkabın içində xəndəyidir, imam gəlir, imam Səccad Zeynəb Abidin əleyhissalam, gəlir onu qalxızır, qoyur çiğninə. Aparır onu təmizləmək üçün. Ətrafında Bəni Üməyyənin aşiqləri olurlar. Var da, Bəni Üməyyənin aşiqləri, Bəni Üməyyətçilər, görürlər, əllərinə fürsət düşüb, başlayırlar imamı ələ salmağa. Deyirlər ki, ay Peyğəmbərin babası, bəs siz deyirsiniz ki, biz paçıq, biz çirkablıqdan uzaqıq, bu nə iddiyad edirsiniz? Bəs bu nə işdir ki, sən görürsən, murdarın birini içkili halda, çirkli bir xəndəkdən çiğnivə alıb aparırsan, ələ salırlar imamı. Bu da sizin paçılığınız ki, Quran deyir ki,
Siz pakdir Ehl-i Beyt. İmam cavab verir. Buyurur ki, sizin bir kızınız olsa neyin yersiniz? Ve bu kızıl da bildən düşen nəcisin içine. Siz neyin yersiniz? Bu halette cavab verirler ki, götürürük kızılı nəcisin içindən çıxardarız. Park ediyoruz, sua çekerik, koyarız cidimize. İmam buyurur ki, bizim için de, bizim şiələrimiz sizin kızılın mislindədir. Mən aparıram onu çirkablıqdan pak edir. İmam Hüseyin məhəbbəti bizi pak edir. Harani ürəyimizi, harani ruhumuzu. Gör ki nə? İmam Səccad əleyhissalam mən olaydı, 10 metrədən uzaq qaçardım. Deyərdim, canı çıxsın içib, qalsın ölsün orada. İmam ancaq mənə dərs verir ki, gör bax bu kimdir yıxılır. Gör bu bizim şiyəmizdir. Ayşi ələ, bir-birimizlə mehriban olun. Ki imamlar bu qədər bizə mehribandır. Bizim çirkin halımızda olar, bizim aparırlar zahirimizi yuğurlar, təmizliklər pak olar. O da ki, İmam Sadık Aleyhisselam deyir, Allah bir kəs için istəsə ona xeyir verir. Cəddim Hüseyin'in məhəbbəti onun qəlbinə salır. Niyə? Bu çirkinin qəlbini pak edəməkdən ötürü Allah bizim hamımızı pak istəyir görə. Amma Kərbəlada bir hadisə oldu. Gedir yavaş yavaş bu indi xeymələr qarət oldu. Qız uşaqların sırqalarını qulaqlarından qaxdılar, cırdılar, qanına qəltan elədilər, hicablara əl atdılar. Ya sahibə zaman. Deyir ki, İmam Hüseyin əleyhissalam ki, hər döyüşün sonu idi ki, həzrət gedirdi meydana, gördü da hamını qurtarır, həzrət imamdır da, imam istəyir, hüccəti də tamam eləsin. Buyurur ki, limə yəstəhillunə dəmin. Niyə mənim qanımı həlal eləmişsiniz? Həlalən hərəmtu, həlalən hərəmtu, av həramən həlləltu. Mənim qanımı niyə həlal eləmişsiniz? Mən sizi üçün həlalı həram eləmişəm, yaxud həramı həlal eləmişəm. Səbəbi nədir? Həzrətə bir cavab gəlir. Bir nəfər qoşun tərəfindən, düşmən qoşunun tərəfindən cavab verir. Deyir, ya Hüseyn, iləm, bilginəm, nuharibukə, boğdan minna li əbikə, bizim səninlə olan nuharibəmiz sənin atava olan qəzəbimizdir. Biz atonla ki, Bədirdə, Uhuddə ki, bizim babalarımızın qanın töküb sənin aton əli, onun qəzəbi ilə bu günləri səndən müharibə edirik. İmam Hüseyin Aleyhisselam başladı ağlamağa hönkür-hönkür. Bilirsiniz niyə? Çünki o elə bir kəs idi ki, İmam Hüseyin Aleyhisselam ondan xoş söz gözləyirdi. Niyə? Çünki həzrət onun boynuna həq qoymuşdu. Ona mehribancılıq eləmişdi. Ona ilə mehriban davranmışdı zamanında. Və mehriban davrandığı bir kəsi düşmən qoşununun tərəfində bu kobud cavabla həzrətin ürəyini dağ elədi. İmam Hüseyin əleyhissalam başladı ağlamağa. Yəni, müsibətin sonu yoxdur. Müsibətin hesab kitabı yoxdur. Haqsızlıq ki, Həzrəti Peyğəmbərin əhl-i beytinə, xüsusən Kərbəlada, Aşura günü ki, bunlara nisbət bu cürlə haqsızlıq olub bu dərəcədə bunun sonu yoxdur. Görkünə, imam mehribansılıq edib, imam yaxşılıq edib, əvəzində də imama deyir ki, Öhüddə sənin atalın qəzəbinə görə hesab kitabımız var, sən ilə biz müharibə edirik. Bu söz qəlbi yandırmasın, neyləsin? Amma salam ola o səbur olan Zeynəb xanımın qəlbinə. Sallallahu aleykə ya Əbə Əbdillahil Hüseyn, la yəvmə kəyəmək ya Əbə Əbdillah. Sözün əsl mənasında bu nöqtələrə toxunduqca, bu qədər məlumat üzə çıxdıqca Aşura haqqında görürsən ki, dördüncü məsum, yəni ikinci İmam Həsən əleyhissalam qardaşı Hüseynə
elə bir kəlmə deyir ki, Hüseyin, mən elə bir gün görürəm ki, o gün sənin günündür ki, o günə bərabər, heç bir gün deyil. Sallallahu aleykə ya Əbə Abdillahi Hüseyin və rəhmətullahi və bərəkatuhu. Seyyid-i Şehada Əbə Abdillahi Hüseyin və Kərbəla şəhidlərinin ruhlarına, xanım Zeynəb Rüqəyyə Səkinə, bütün bu usara şühədanın ruhlarına Muhammed və Ali Muhammedə ucalı salavat hədiyə edir. Ali Abu Elmi Abad Di Desejiyan Di Hüseyin Bu Ceza Ali Abad Di
bir yandı hüsen. Ali peygambere bak, gör necə afgandı hüsen. Haramın oldu esir, himeleri yandı hüsen. Gerek ahdime peyman gecesi, Şami gariban gecesi, Şami gariban gecesi. Battı gün geldi gece, bağrım olup kal yaralı. Ay Şami gariban gecesine zem olanlar. Battı gün geldi gece, bağrım olup kan yaralı. Ben seni harda tuttum Hüseyin, Şami gariban yaralı. Battı gün geldi gece, bağrım olup kan yaralı. Ben seni harda tutup Şami gariban yaralı. Yaralı, zal yaralı, kan ile gel tan yaralı. Zeynep'in zal yola, zal ve kurban yaralı, yaralı. Hüseyin, hami Hüseyin. Amımız gözler bilirsiniz bu gün ne gündü ya İmam-ı Zaman ağa. Ağa canınızı istirəm səndən. 897 011 kimindir orada? Xahiş oldun 011 oradan götürün. Ağa canınızı istirəm səndən. Bilmirəm rozanı mən necə oxuyun yonu. Ya Hüseyin, aşıkı ben, ahu nevadem doymaram. Ya Hüseyin, aşıkı ben, ahu nevadem doymaram. Ağlarım ahvalıma, bezmi azadem doymaram. Gel bize kismet olup, şeşkuşa gebrimde doymaram. Ağa, ağa, ağa. Herkes Kerbela istedisin. Ya Hüseyin, uza. Ya Hüseyin. Ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. İstirem bir tane bu gün olan adı seni sizlere diye. İstirem bir tane adı seçi olup onu da sizlere diyem. O balaca balanın ki hikmelerden ayrılandı. O göy sprint kimindir? Bardiyonun üstünden götürün. Haş edirəm.
Şia var bir de Nastayanka'da 777. Bir de ne olum bir göğün olum bir. Kardeş kaç edilir maşından... Ot vırdılar, hıymeler yandı. Balalar dağıldılar çöllere. Roza diyor. Vakti kim Hüseyin ağanın ki başın kestiler ozanı gün orta okudun sizlere. Ele ki bu işi görenden sonra hıymelere oturdular. Hıymeler yandı, balalar dağıldılar çöllere. Her bir uca sesiyle atava Hüseyin var dildiler. Her bir cür ağlaşırdılar, her bir tarafta yapışı dizlerine ele vay deyirdiler, el ağlaşırdılar. Ele yana yana ağlayırdılar, bir Ərəb deyil, gördüm bir dənə balaca balanın ətəyi yanır ki xiymələrdən çıxıb gedir. Gördüm bu balanın ətəyi yanır, qaçdım bu balanın dalıcan. O piyada mən atıyla kaçtım bu balanın dalıcan. Gördüm o bala ey dil, ey gelen gelme. Day bir sesimiz kalmadı. Dil birden gördüm yıkıldı yere. Ellerin koydu başına mene selam verdi. Yani şeyh day bir kəsiniz qalmıb. Bir salamın cavabını aldım. Dedim kızım korkma, mən istəmərəm səni incidəm, sənə əziyyət eləyəm. Mən istəmərəm sənə əziyyət eləyəm sənə. İstəyirəm köməkli gəliyəm. Deyir o ki onun daməni ətəy yanırdı, onu söndürdü. Dedim bala ürəyin nə istəyirsə sənə köməkli eləyəm. Deyir gördüm dedi yaşı, eğer suyun olsa verəsən. Deyir ki mən o balıya su verdim, gördüm bala suyu aldım. Ama gördüm bala elə qaça qaça gedim. Səsləndim balacan hara tələsin sən. Dedi aparam bu suyu verəm atama. Dedi şeyh gel babam su içmirsə mən də içə bilmərəm. İçə bilmədi. Səhnələri görən balalar dağılıblar çöllərə. Səhraya qızları atalay nə olası ucaldı. Qarət işi ki tamam oldu. Yanan yandı, olan oldu, geldi dediler emir. Balalar dağılıblar çöllere, neyliyek nedir bu balaları cemiliyek. Allahu Ekber, yandırıcı budur ya. Dediler emir, kırda balalar dağılıb çöllere. Necə bu balalar biz cemiliyek. Necə bu balalar yığan. Gör ne dedi, Allah lənət eləsin, gör ne dedi. Dedi mən bir bacararam necə balalar cəmiliyək. Əmir necə? Ay dərdi olanlar, ay hacət olanlar, ay bala nazı çəkənlər. Göstəriş verdim Seyyid-i Şühədanın yaralı başın vurdular niziyə. Allahu Ekber. Bu balaları bu cür yığacaq ha dedi. Ne eləyək? Göstəriş verdim Hüseyin'in o yaralı başını vurun nizlere, vurun nizye mübarek başı. Onda görersin balalar zem olanlar, ağlaşanlar. Ya Zeynep, ta kardeş başın nizlede gördü Zeynep, nalesi uzaldı Hüseyin. Ne günlere kaldı Hüseyin. Eyvah mene vurublar yaralı başın iziye Hüseyin. Hüseyin ey kaş bacın Zeynep öleydi. Necə ola bilər Zeynep, Hüseyin can necə ola bilər? Zeynep'in başı Zeynep salim olar, Hüseyin'in başını izledi.
Maram bazı baka baka kardeşim başım izle buralı. Nez olabilir çok çetindir. Bazının gözünün kebağında kardeşim başını izle buralı. Yaralı kardeşim eyvah. Yorgun kardeşim eyvah. Ellerde ölen kardeşim. Zöhr Aşura'da Hazreti Zeynep buyurdu Hüseyin her vakit anam Zehra isteyerdi başıma ki başıma dolana seni ana dizlerine öferdi senin o boğazından ahi ey kaş Zeynep seninle kabak öleydi ne dolabilir bacım Zeynep görep o anan öpen boğazını o babam peygamber öpen boğazı bir başımı buralar nezdiye. Yansınanı vırmazlar, kalbini sındırmazlar. Hiç başı bacı yanında nizelere vırmazlar. Hey vay kardeşim sesi uzandık hele bir dil tikanlıktan hele bir yerden tikanlıktan çıkıp Zeynep'e taraf geldiler hamım sen Allah bu menzereni yadına sal ne deyilebilir ki ne olabilir ki o balaların gözünün kabağında atanın başını vuralar bizlere ya sahibe zaman necə ola bilər, o ki dedir, dedilər əmir, necə biz bu balaları yığarıq. Gör nə dedi, ki dedim ha, dedi onları yığmaq üçün bir şey var, onu başararıq. Necə? Aparın Hüseynin başını vurun izliyə, balalar çıxarlar bilməbim, valla o cür də oldu. Elə iki ağanın başını izliyə vurdular. Sən Allah təsəvvür elə. Əcəb bir uşağın gözünün qabağında, balaların, ya bacının gözünün qabağında qardaşın başını izlərlər. Allahu Ekber, çox çətin. Ay başı bəlalı Zeynəb, nə zülümlər görürsən, nə zülümlər çəkirsən Zeynəb. Bir ilik uşaqlar cəm oldular, hamı bir və bir Zeynəbə dərdindir. Və hamı o ki senin başını izlədədi, biri deyir ata mənim qulağımdan vırdılar, biri deyir ata qulağımdan sırqaları çıxardılar. Hərə bir cür dərdin deyir o yaralı başını izlədə. Amma bunu dedim, İmam Şəhadətə yetişəndən sonra çıxıymələr qarət elədilər, Ömər sən göstəriş verdi, öz ölənlərini dəfn eləmə. Ömər sən dedi, öz ölənlərimizi dəfn edin, bunlarla şüz olmasın, bunlar qalsın bunlar üstə. Öz ölənlərimizi dəfn edin, ya Zeynəb, nə çəkirsən? Ömər sən işarə elədi, dəstur verdi, göstəriş verdik. Öz ölənlərimizi dəfn eləsinlər. Amma əhl-i beytin gülbədənləri qala günlər qabağında. Gör, xanım Zeynəb nə dedi? Xanım Zeynəb buyurduk, mənim də adamım olun, adamım yoxdik. Bu bədənləri qoyaq qəbrə. Əlindən bir zah gəlmədi, neylədi? Foğrəni balaca balanı yolladı, gör Ömərsə də denəm. Ma abqaytum aleynə rızana. Qoymadınız bir dənə kişidə salamət qala. Və əqəl mənim özümə icazə ver, gəlin bu cənazələri dəfn edin. Bu bala gedəndə qaça qaça gəldi.
Amma gələndə elə yıxıldı yerə, durdu, gəldi dedi əmmə, bibi can. Ki Zeynəb göndərdi, get cinə bunu döməsi də çatdır cinə. Həddə qal ki, bizim kişiləri öldürdülər, heç olmasa mən özüm bunları dəfn edim. Deyir, o bana getdi, gələndə gördü, qaça-qaça, cah dəyir yerə, canı tutur. Gör nə deyir, qaça-qaça gəldim, gələndə elə yıxıldı yerə, durdu ayağa, gəldi dedi, bibi. Elə ki sözümü dedim, gördüm Ömər səhv səsləndi. Mən yəntədi belil Hüseyni və yutiyəhu fərəsə. Kim amadədik, kim hazırdik, Hüseynin cənazəsini at çapalı. Dedi bibi can, vaxtı ki mən Ömərsədə deyəndə gördüm, deyir kim hazırdı Hüseynin cənazəsinin üstündə at çapa. Hüseyn, bir şəhidin üstə meydanda qaçanlar gəldilər. Cinə heydərə düzaq təş yananlar gəldilər. Gətdilər nizə vuranlar, getdilər nizə vuranlar. Daş atanlar gəldilər. Daş atanlar getcəcin, at çapanlar gəldilər. Nizə vuranlar getdilər. Taş atanlar geldiler, taş atanlar geçse git, at çapanlar geldiler. Zeynep'in yararı beden gören de dedi kardeş, kardeş Hüseyin. Allah'ın ekberzin tamam. Dedi kardeş Hüseyin, kurban olumu yararı beden. Hüseyin can, senin bedeninde bir şey kalmadı. Ay kardeş, ay kardeş. Bir kefen cenazın kalıp günlerin mukabilinde. Hüseyin iki tapı perveriş Zehra kucağında. Zehra'nın kucağında perveriş kalıp ne haliyle gör günlerin kabağında. Solmadı veli Hüsnü verildi kan ile. Hüseyin uca Hüseyin, Hüseyin Hüseyin uca Hüseyin. Kalkak eva Hüseyin. Vay Hüseyin, vay diyerek Şam-ı Gariban gecesin. Bu oğulsuzlar ile Nalev-i Afgan gecesin. Vay Hüseyin, vay diyerek Şam-ı Gariban gecesin. Amin. Vay Hüseyin, vay diyerek Şam-ı Gariban. Bu oğulsuzlar ile, bu oğulsuzlar ile Nalev-i Afgan gecesi. Bir de bu oğulsuzlar ile Nalev-i Afgan. Vay Hüseyin, vay diyerek. Vay Hüseyin, vay diyerek Şam-ı Gariban. Hüseyin, vay diyerek Şam-ı Gariban gecesin. Bu oğulsuzlar ile Nalev-i Afgan gecesin. Bu oğulsuzlar ile Nalev-i Afgan gecesin.
sen vay diyere. Min şuur ile bir tür fena var.
Min şuur ile bir türfe namam başladı dilkeş. Şuura gelip bülbül beli yedek çemen üstü. Şuura gelip bülbül beli yedek çemen üstü. Ya Zeynep,
yere çöktü. Kalsın yıkılan yerde yetişti, yere çöktü. Açtı seni zülfün, o semen sineye çöktü. Açtı seni zülfün, o semen sineye çöktü. Gördü tökülen var yeri sündür semen üstte. Gördü tökülen var yeri sündür semen üstte. Ya Zeynep, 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 az baskı yedim, sözlerim söze tersin, az baskı deyip sözlerim söze tersin. Sen laf eşiden vakte verir, haline tarzir. Sen laf eşiden vakte verir, haline tarzir. Kerbela, ay Kerbela, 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 Kerbela, bir vefa, ay Kerbela. Ay Kerbela, Kerbela, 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 ay Kerbela, bi vefa, ay Kerbela, Kerbela, ay Kerbela, Kerbela, ay Kerbela, ya Zeynep, ya Zeynep, ya Zeynep. Ağlaşır o göyde meleyder Hüseyin, ağlaşır o göyde meleyder Hüseyin. Kər bu bela deşti sana erşidir, kər bu bela deşti sana erşidir. İstikomuz da yeri göl perşidir, istikomuz da yeri gel perşidir. Zeynep'in olsun bu nezan aşkıdır, Zeynep'in olsun bu nezan aşkıdır. Yoktu buna şüste diyen ya Hüseyin, yoktu buna şüste diyen ya Hüseyin. Terze yedir gör nece yerler Hüseyin. Ağlaşır o göyde melekler Hüseyin, ağlaşır o göyde melekler Hüseyin, ağlaşır o göyde melekler Hüseyin. Havlumuza erşileri ağladı, havlumuza erşileri ağladı. Zeynep'in evde deva bağladı, sinemizi şümrüleri bağladı. Dolgalanay bağlarını bağladı. Kumlu olup durmana rehber Hüseyin, kuli olup durmana rehber Hüseyin. Lerze yedir gör nece yerler Hüseyin. Ağlaşır o göyde meleyler Hüseyin, ağlaşır o göyde meleyler Hüseyin. Var seferi misli de yattan çıkıp, var seferi misli de yattan çıkıp. Ben bu neden aşığa kardeş bakım, ben nece bu aşığa kardeş bakım. Koy getirin ben bu gamından yakım, koy getirin ben bu gamından yakım. Bu ağaran saçlara ziver Hüseyin, bu ağaran saçlara ziver Hüseyin. Lerze yedi gör nece yerler Hüseyin. Ağlaşır o göyde meleyler Hüseyin, ağlaşır o göyde meleyler Hüseyin. Kanlı başım nizede şaha gider, kanlı başım nizede şaha gider. Ayyayı Kur'an-ı tilavet eder, ayyayı Kur'an-ı tilavet eder. Şükrü eyadır, koyedim darbeder, şükrü eyadır, koyedim darbeder. Harda kalıp Kevser-i sahib misin, harda kalıp sahibi Kevser misin? Ağlaşır o göyde meleyler Hüseyin, nerede yedim? Ağlaşır o göyde meleyler Hüseyin.
Ağlaşır o göydə mələklər Hüseyn, ağlaşır o göydə mələklər Hüseyn. Lütfeləsən ey şahı Kərbəla, lütfeləsən ey şahı Kərbəla. Bağım alıb dərdə qəmə müftəla, qızlarımı qol qolanan aldılar. Qancı vurub şümrü sitəm kârısın, qancı vurub şümrü sitəm kârısın. Dərzə yedicər bəzə yerlər Hüseyn. Ağlaşır o göydə mələklər Hüseyn, ağlaşır o göydə mələklər Hüseyn. Bəlkə bizə bir də çoxdur daxil, bəlkə bizə bir kəs olubdur daxil. Hər şidə qoyma, onu olsun şəri, hər şidə qoyma, onu olsun şəri. Hüseyn, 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 Hüseyn. Hey, just
bilmez. Herkes ki eşli bakır ben. Allah geçir ben. Ümmet yenmeyi belanı keyfiyet bilmez, keyfiyet belanı bilmez. Sünder dilerler yine ne var ya, sünder dilerler yine ne var ya. Bahtı hami mehmeti belaya, bahtı hami mehmeti belaya. Zeynep deline kimi ne var ya, Zeynep deline kimi ne var ya. Tuttu bu sefer zamanı bilmez, tuttu bu sefer zamanı bilmez, tuttu bu sefer zamanı bilmez. Herkes ki Hüseyin tek olmaz aşık, herkes ki Hüseyin tek olmaz aşık. Nuşi alemi sefanı bilmez, nuş eylemeyen mehi belanı. Keyfiyyat Kerbelanı bilmez, keyfiyyat Kerbelanı bilmez, keyfiyyat Kerbelanı bilmez. Yahya gaminin değil beyanı, Yahya gaminin değil beyanı. Tüm babri dinos değil hali, tüm babri dinos değil hali. Bilmez demiş o hikar belanı, bilmez demiş o hikar belanı. Kim meneyi kâfi hâni bilmez, kim meneyi kâfi hâni bilmez, kim meneyi kâfi hâni bilmez. Herkes ki Hüseyin tek olmaz aşık, herkes ki Hüseyin tek olmaz aşık. Nuşi alemi sefanı bilmez, nuş eylemeyen mehi belanı. Keyfiyyat-ı Kerbelanı bilmez, keyfiyyat-ı Kerbelanı bilmez, keyfiyyat-ı Kerbelanı bilmez. Fakir bu azadesine dalmaz, fakir bu azadesine dalmaz. Seyyid o şehir ümidi bağlar, seyyid o şehir ümidi bağlar. İmam Erzetti çekil var, ecerim sende devam. Aman Allah'ım.
hakkı feda sahnesidir. Bir bela sahnesi var. Ay ses kalır mı? Hüseyin, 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 Hüseyin. Garibi Neynava Hüseyin. Şehidi Kerbela Hüseyin. Hüseyin, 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 Hüseyin. Garibi Neynava Hüseyin. Şehidi Kerbela Hüseyin. Hüseyin vay, Hüseyin vay, Hüseyin vay, Hüseyin vay, Hüseyin vay. Nasıl olur? Nasıl olur? At şan olur. At şan olur. Ülyan olur. Mahrum olur. Hüseyin vay. Ahım vay. Hüseyin, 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 Hüseyin. Hüseyin Üsera-i Kerbübela, Şühedâ-i Kerbübela'nın pâk ruhlarına salavat hediye edeyim. Hazreti Zeynep selamun aleyhanı musibetine.
O ki geldi kardeşim başının üstüne. Gördü Allah kardeşim ne haletlendir. Hatta bunu da yazdılar Allah'ta var deyip. O ki Hazreti Zeynep selamullah aleyha geldi kardeşim aktarır. Hey dolanı Hüseyin hayandasın hayandasın. Hüseyin aram etana. Amin. Hüseyin aram etana. Hüseyin ruhu ravana. Seyyid-i Şehzan'ı kesle başına Allah dualarımızı kabul eyle. Eman-ı zamanı zuhurum tedil eyle. Dikâre hiç kesi bu kapılardan el boş kaytarma. Allah hazretlerimizi kabul eyle. Dikâre her bir niyetiyle bu kapılara gelin. Hazreti Seyyid-i Şehzan'ı hatır bu kapılardan el boş kaytarma.